Türkiyə Ticaret Nazirliyi iri buynuzlu malqara, qoyun və keçi ətinin ixracına məhdudiyyət qoyub. Nazirlik 19 mart 2022-ci il tarixində Türkiyə ərazisində ət tədarükü təhlükəsizliyinin təmin edilməsi və tələb-təklif balansının qorunması məqsədilə bu qərarı qəbul edib. Qərarda deyilir ki, Şimali Kipr Türk Respublikasına, Azərbaycan Respublikası və Naxçıvan Muxtar Respublikasına ixrac ediləcək malqara və qoyun keçi əti istisna olmaqla, iri buynuzlu malqara ətinin qoyun və keçi ətinin ixracı yeni qərar qəbul edilənə qədər məhdudlaşdırılsın.